Bəli, hörmətli TV müsahibat izləyiciləri, biz hadisə yerinə etirazların 2 günü davam etdiyi Laçın-Xankəndi yolundan reportaj və xəbərlərimizə davam edirik. Hazırda Rus sülh məramlıları çadır qururlar ərazidə. Onlar daha əvvəl xəbər etdiyimiz kimi konteyner gətirmişdilər. İndi çadır qururlar. Etirazlar davam edir. Onlar bilirlər ki, heç kəs heç yerə getməyəcək. Ona görə də burada gecələməyə və daha uzun müddət qalmağa hazırlaşırlar. Görüntüləri təqdim edirik.